Azərbaycan dilində xəbərlər proqramı Muammenin 15.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kübarovadır. Koronavirusa 1374 yoluxma halı və ağırlaşan epidemioloji vəziyyət. Bugün Gürcüstanda son zamanlarda ən yüksək göstərici qeydə alındı. Qeyd etmək lazımdır ki, həmçinin 37.524 ədəd test həyata keçirilib. Onlardan 28.078-i antigen sürətli testi, 9.446-sı isə PCR testi olub. Virusun aşkarlanması müsbətlilik göstəricisi 3,166% təşkil edir, ölüm halları da artıb. Təəssüflər olsun ki, 11 pasiyent dünyasını dəyişib. İctimai və özəl məktəblərdə pedaqoqlar, inzibati texniki əməkdaşların və mandaturların tədqiqatı başlanılıb. 133 sayılı məktəbdə qeyd etmək lazımdır ki, tədqiq olunan əməkdaşlardan bugün heç birinin virusa yoluxması təsdiqlənməyib. Məktəblərdə ictimai testləşmə 2 həftə aralıqla keçirilir. COVID-19 əleyhinə Gürcüstanda tətbiq olunan qaydaların 993 yoluxma halı aşkar edildi. Axşam saat 9-dan səhər 5-ə qədər hərəkətə qoyulan məhdudiyyətin pozulmasına dair 92 fakt aşkar edildi. Həmçinin 2 hüquqi şəxs cərimələnib. 793 nəfərə maska taxmadığına görə sanksiya tətbiq olunub. Həmçinin maska taxma qaydasının təkrar pozulmasına dair 106 fakt aşkarlanıb. Daxili İşlər Nazirliyindən vətəndaşlara müraciət edərək tətbiq olunan məhdudiyyətlərə əməl etməyə çağırıb. Əks təqdirdə qanunla nəzərdə tutulan müvafiq ölçülərə başvurulacaq. Pandemiyanın başlamasından bugünə qədər dünyada 136 milyondan çox insan virusa yoluxub. Həlak olanların sayı isə 3 milyonu aşır. Dünyanın bir neçə ölkəsində virusun üçüncü dalğası ilə mübarizə aparırlar. Avropanın demək olar ki, bütün ölkələrində gündəlik halların sayı artmaqdadır. Qonşu Türkiyədə də vəziyyət ağırdır. Yayılan məlumata əsasən, hökumət virusun yayılmasının prevensiyası məqsədi ilə ölçüləri sərtləşdirməyi planlaşdırır. Türkiyədə koronavirusa gündəlik 50 min yeni yoluxma halı qeydə alınıb. Namaxvan HES-in inşasına qarşı aksiya davam etdirilir. Hal-hazırda əhali Qumatiya toplanıb. Onlar Namaxvani kəndinə daxil olaraq aksiyanı orada davam etdirməyi planlaşdırırlar. Polislər Qumatiya yaşayış məntəqəsində qalırlar. Polis Namaxvan istiqamətində yolu dəmir maneələrlə kəsib. Rioni Vadisinin müdafiəçiləri bildirirlər ki, inşaat şirkətinin texnikasının hərəkət etməsi imkan verməyəcəklər. Aksiya iştirakçılarının tələbi dəyişməz olaraq qalır. Etirazçılar bildiriblər ki, bu gündə Namaxvan istiqamətinə hərəkət etməyə cəhd göstərəcəklər. Aksiya iştirakçıları inşaat şirkətinin Rioni vadisini tərk etməsini, İqtisadiyyat Nazirinin isə vəzifəsini tərk etməsini tələb edir. Nika Melianın sərbəst buraxılması müxalifətin bir hissəsinin əsas tələbi olaraq qalır. Onların sözlərinə görə 5 maddəlik planda növbədən kənar seçkilər və dırnaq arası siyasi məhbusların sərbəst buraxılması məsələsi açıq şəkildə öz əksini tapar isə, o zaman hökumət ilə növbəti danışıqlar raundu razılaşma ilə başa çatacaq. Bəzi partiyalar isə danışıqlar prosesində fərdi qaydada qərar verməyə hazır olduqlarını bildirirlər. İqtidar və müxalifət arasında danışıqların nəticəsiz qalacağı təqdirdə Gerçi partiyası Gürcü arzusu ilə razılığa gəlmək üçün alternativ 7 müddəalıq planı nəzərdən keçirəcək. Hakim komanda üzvləri bəzi müxalifət partiyaları ilə danışıqların baş tuta biləcəyini və həmçinin bəzi məsələlərin müzakirə edilə biləcəyi mümkünlüyü barədə danışırlar. Söhbət Avropa Şurası Prezidentinin nümayəndəsi Christian Danielson tərəfindən qaldırılan məsələlərdən gedir. Hakim partiya bu mərhələdə hansı müxalifət partiyalarının iştirak edəcəyini konkretləşdirmir. Danışıqların davam etdirilməsi ilə əlaqədar Gürcü arzusunun nümayəndələri hazırlıq ifadə edirlər. Ali təhsil ilə bağlı Gürcüstan qanunvericiliyinə daxil ediləcək dəyişikliklər bu gün plenar iclasda ilk oxunuşda müzakirə ediləcək. Təhsil Komitəsi sədrinin müavini bildirir ki, qanunlayihə işğal olunmuş ərazilərdə yaşayan xüsusi təhsil ehtiyacları olan şagirdləri maliyyələşdirilməsinə imkan verir. Sözü gedən şəxslər tam təhsil aldıqdan sonra Gürcüstan Təhsil və Elm Naziri onlara Gürcüstan Ali Təhsil müəssisələrində qeydiyyatdan keçmə və maliyyələşdirmə hüququ verəcək. Külli miqdarda dövlət əmlakının aldatma yolu ilə mənimsənilməsi ilə əlaqədar saxlanma.
Maliyyə Nazirinin əməkdaşları cinayətin üstünü açaraq bir şəxsi saxlayıblar. İstintaq nəticəsində müəyyən olunub ki, müqəssir 2013-2017-ci illər ərzində yalan şahidlərdən istifadə edərək, sanki dövlət torpaq islahatı çərçivəsindən torpaq sahəsinin verilməsi gerçəkləşirmiş kimi. Sxeta munisipalitetinə dəyəri 126.356 lari olan torpaq sahəsini qanunsuz şəkildə qeydiyyatdan keçirib. Baş verən hadisə ilə əlaqədar istintaq aparılır və cinayət 6 ildən 9 ilədək azadlıqdan məhrum edilməyi nəzərdə tutur. İqtisadiyyat Naziri Gürcüstanda istehsal etin köməyi ilə təşkil olunmuş müəssisəni ziyarət edib. Anabeçdi brend paltar istehsal edir. Bəhsi keçən MMC agentliyin sənaye istiqaməti komponenti daxilində maliyyə dəstəyi ilə istifadə edir. Şirkət diqqəti Gürcüstanda aparıcı şirkətlər üçün game forması yaratmağa yönəldir. 45 nəfər müəssisədə işlə təmin olunub. Ötən gecə Donbasda bir Ukrayna əskəri öldürülüb. Ukrayna mətbuatı məlumatı Müdafiə Nazirliyinə istinadən yazır və qeyd edir ki, Rusiya atəşkəs rejimini dünən 17 dəfə pozdu. Onların məlumatına görə Rusiya hərbi birləşmələri qadağan olmuş minaatdan və qumbaraatlardan istifadə ediblər. Paralel olaraq C7 ölkələri Ukrayna sərhəddində Rusiya qoşunlarının güclənməsinə narahatlıqlarını ifadə edir. Ölkələrin Xarici İşlər Nazirləri və Avropa İttifaqının Xarici İşlər və Təhlükəsizlik Siyasəti üzrə Ali nümayəndəsi Joseph Borrell Rusiyanın təxribatları dayandırmağa və gərginliyi dərhal azaltmağa çağırıblar. Ukraynanın şərq bölgələrində vəziyyət aprelin əvvəllərində gərginləşib. Müsəlman dünyası üçün bugün Ramazan ayı başlayır. Ramazan ayın boyunca müsəlmanlar oruç tutacaqlar və Ramazan ayı müsəlman təqvimində 9-cu aydır. Ramazan ayının ən vacib tərəflərindən biri xeyriyyəçilikdir. Səlaməyə əsasən Allah məhz Ramazan ayında Məhəmməd Peyğəmbərə vasitəçilik və elçilik missiyasını verib. Bir ay davam edən orucluq başa çatdıqdan sonra müsəlmanlar bayramı qeyd edirlər. Bu il bayram ayın 13-15-də qeyd ediləcək. Ramazan ayının başlaması münasibəti ilə Gürcüstan müftisi Adam Şantaci müsəlmanları təbrik edib. Bu sizə 15.00 üçün çatdıracağım son xəbərdir. Sizinlə 18.00-ə kimi sağolaşıram. Sağ olun, salamat qalın.